Hamınıza salam dostlar, mən Fatimə. Bugün sizinlə bərabər bir günlük vlog çəkirəm. Amma bu həmişəki bir günlük vloglardan deyil. Bugün zəfər günüdür. Bu arada hamınızın zəfər günü mübarək. Bugün yəni bizim üçün həqiqətən bir bayramdır. Ona görə də biz bugün gedəcəyik parada baxmağa. Heç vaxt baxmamışam. Həmişə mənə çox maraqlı gəlib. Bugün parada baxmağa gedəcəyik, amma siz də mənim yanımda olacaqsınız. Çox boş buraxmaq istəmirəm. Ona görə də yəni hər fürsətdə bir video çəkməyə çalışıram. Hətta yeni bir video atacağam. 4 gün evdəyəm. Ona görə də bu 4 günün birində sizə bir qəşəng video gələcək. Bu da gələcək, amma bundan 2 gün ikinci gündə başqa bir video ataram deyə düşünürəm. Belə sizləri yəni sizlərlə yenidən bir yerdə olmaq məni çox həyəcanlandırır. İndi gedək səhər yeməyi yeyək. Çünki evdən tez çıxmalıyıq. Saat 1-də parad başlayacaq və saat 11-in yarısıdır. İndi deyəcəksiniz ki, 8 noyabrın içində neçə gün keçib və sən bu videonu niyə edib paylaşmamısan? Tətilimiz vardı 4 günlük, yadımdan çıxdı, editləyə bilmədim. Sonra da zaten dərslər başladı, başım onları qarışdı. Zaten 3 gün dərsimiz vardı, artıq bir həftə evdəyik. Bugün də 2 dənə video editləməyi düşünürəm, yəni tamamilə editib bitirməyi düşünürəm. İnşallah sizə də abadalı video atmaq istəyirəm bu bir həftədəki. Biraz aktiv olum. Biraz aktiv deyiləm axır vaxtlar. Bir dənə video var idi, onu da editləməmişdim. Onu da editləmək istəyirəm. Biz zaten planlaşdırırdıq parada getməyi. Amma həqiqətən şəhər həmin gün parada gedənlər bilər yəni. Çox bastırıq idi. Yəni dəhşət çox bastırıqdı da. Zorla nəfəs almaq olmurdu. Metroda falan o qədər çox sıxlıq idi ki, həqiqətən. İnsana belə klostrofobisi olmayan insana klostrofobi yüklənmişdi. Yəni o dərəcədə çox pis, həqiqətən çox pis bastırıq idi. Uğraşdıq, bu qırmızı koftanı giydim, altda da begim var. Begimi giymişəm yəni. İndi evdən çıxacaq, bu şəkildə taxmışım, çox sevirəm. Belə, anam oradan deyinir. Oradan çıxdıq metro, o qədər bastırıq idi ki, biz 2 dənə metroya minə bilmədik, sonraki gələn qatara mindik. Çox bastırıq idi, istəm pişirdik. Neysə ki, amma gəldik, İçəri şəhərdəyik. Sahildəyik. Burada çox. Yəni çox adam var. Bastırıq deyil, amma çox adam var. Dəhşət çox adam var. Bulvara çatmışıq da, yoldan yeraltı keçidini getirib bulvara. Mən bilmədim. İnsan yeraltı keçiddə maksimum neçə dəqiqədə keçə bilər həqiqətən. Mən burada həyatımın ən uzun yeraltı keçidindən keçmə dənəyimini yaşadım. 15 dəqiqə bir insan. Yəni elə sadəcə neçə dəqiqəsini sırada gözləmiş ki, biz yeraltı keçidə girə bilək. Yəni o sadəcə ona görə neçə dəqiqə gözləmişik. Oradan çıxmaq zaten ayrı bir badirə idi. Həqiqətən çox bastırıq idi şəhər. Bərbad gündə idi, amma çox maraqlıdır parad. Ən azından boşluq bir yer tapdıq. Bayaq keçid keçirik. Keçmək deməyə min şahid istər. Hamı bir-birini itələyir. Allahdan sağ çıxdıq. Ölən var idisə xəbərimiz yoxdur. Klostrofobisi olanlar bu günlərdə çara çıxmasınlar. Mənim belə klostrofobim ortaya çıxdı deyəsən. Çox isti idi. Bir də hamı bir-birini itələyir, o da lap betərdi. Bunlar şəhidlərdir. Nə bileyim. İndi atamı axtarıq. Ata. Çaresizlik. Həqiqətən belə bu hərbi texnikalar görəndə insan istər-istəməz qürur duyur. Çünki həqiqətən belə bir hərbi texnikaları inşallah heç vaxt istifadə etmək nəsib olmaz bir daha. Amma yəni yenə də insan baxdıqca qürur duyur. Mən bu videolar boyunca danışmağa, yəni həm şey yoxdur, həm də ki axşamdır biraz, mən axşam vaxtı editlədirəm. Ona görə də sizi biraz mahnı ilə qoşacağam. Biraz gözəl bir mahnı dinləyək. Həm bu parad, siz də parada baxın, baxmayanlar üçün mən sizə parada göstərirəm. Çox maraqlı idi həqiqətən. Bunlar hərbi texnikalar qurtardıqdan sonra da zaten havada hərbi vertolyotlarımız olsun falan. Türkiyənin F-16'ları da uçdu. Bu arada Türkiyənin də bizdən onlara qayıdarkən şəhid olan şəhidlərinə də Allah rəhmət eləsin. Onlarla da bağlı paylaşma eləmək istəyirəm, amma bilmirəm necə bir paylaşma eləyim. Həqiqətən işləndə belə çox pis oldum. Niyəsə bilmirəm. Neysə, mən mahnı qoşum çünki həm biraz tez olsun, həm də ki çox vaxt itirməyim, sizə tez videonu paylaşım.
Tanklar falan özləri getmirdilər, belə maşınlar aparırdı onları. Bəzən onlar da siqnal verdilər, o daha maraqlı olurdu. Belə insanların alqış səsləri falan o qədər qəşəng idi həqiqətən. Yəni belə insanı qürurlandırırdı. Mənim üçün çox maraqlı keçdi, çünki mən heç vaxt parada getməmişdim. Hər il keçirilən bir şey deyil deyəsən, bilmirəm. Amma ki həqiqətən çox qəşəng idi. Bizim yerimiz biraz pis idi, ağaclıq falan idi. Amma ki həqiqətən gözəl görürdük, maraqlı idi. Belə başqa hərbi texnikaları görmədiklərimi görməkdə mənə ekstra belə maraq oyatmışdı. Burada hətta çox təəccübləndiyim şeylər oldu. Çünki həqiqətən yəni dronlar falan da var idi belə böyük. Onlar da çəkmişəm deyəsən. Bunların nə olduğunu bilmirəm. Bəli bu həqiqətən bunlar çox böyük idi. Bunlar dəhşət böyük idi. Belə görəndə adamın ağzı açıq qalır ki, ayla bu nə boydadır falan. Yəni həqiqətən orada görənlər də, gedənlər varsa yorumlarda bildirsinlər. Bu da belə çox qəribə idi. İçində var idilər, əl eləyirdilər bizə belə biz də onlara əl eləyirdik. Gedənlər varsa yoruma yazsın. Yəni siz də hətta maraqlıdırsa, sizə maraqlı gəlibsə bildirə bilərsiniz. Mənə çox maraqlı gəlmişdi. Çünki mən ümumiyyətlə əsgərlərə, əsgər kinolarına, belə ümumiyyətlə belə şeylər çox sevirəm, çox maraqlı gəlir belə şeylər mənə. Ona görə də mənim üçün çox maraqlı bir gəzinti oldu. Çox maraqlı. Ay bu da buydaymış. Bunların hətta videoya baxanda belə o qədər təəccüblənirəm ki, çünki yadımdan çıxıb yaxşı ki əlimdə videolar var. Belə xatirələrim olması məni də çox sevindirir. Siz biraz yoruram, ona görə də səsimi biraz hızını artırıram ki, çox zəif danışım. Onu da bilirəm, bəzilərinin həvsələsi çatmır. Ona görə də 2 saat falan alır. Məncə də alın. Çünki həqiqətən mən də yavaş danışıram. Videonun da tempinə uymağa çalışıram. Belə yəni həqiqətən hərbi texnikaların falan belə canlı görmək insana ayrı bir zövq verirdi. İnşallah heç bir zaman artıq istifadə eləməliyik bunları. Yəni sadəcə niyə elə deyirəm? Çünki müharibəni görmüş insanlara xəstə gözəl anlar əlbəttə ki, Qarabağ aldıq, amma inşallah bir daha bir müharibə yaşamaz xalqımız. Amin. Bunlara da ehtiyacımız olmaz inşallah. Amin deyirəm. Biraz yenə mahnı qoşaq, çünki mənim nəfəsim daraldı. Daşa bilmirəm daş. Dronlar deyəndə bunları nəzərdə tuturdum. Həqiqətən mən bunların nə olduğunu bilməmişdim. Sonra öyrəndim ki, bunlar drondur. Bu həqiqətən bir dənəsi vardı, o çox böyükdü. Hətta yanında belə 6 dənə də əsgər oturmuşdu. Sonradan bunları qaydanda da biz təzədən gördük. Bəli, bu çox böyükdü. Baxın bu indiqidən dəhşət böyük idi. Burdadır deyəsən. Bilmədim. Sizə detal çəkməyə çox şey eləmirəm, çünki düz qabağımızda polis durmuşdu. Baxın bunlar da, bu maşınların üstündəkilər də dronlardı. Bunlar maşından uçurdular deyəsən. Evə gələndən sonra da hətta paradın videosuna baxdım ki, əsgərləri görməmişəm. Bunun digər, yəni yolun o biri üstünə olan tərəfi açıq idi. Onun da içində dronlar var imiş. Belə, yəni mən bilmirdim. Bunun da içində dronlar var imiş. Bəli, baxın bu dəhşət böyükdür. Yanında da 6 dənə əsgər var. Yəni onlar da otururdular. Bu insansız gəmi imiş. Sonradan öyrəndim. Yəni belə elektronik texnikalar, yəni onların bir çoxu insansızdır bu arada. Yəni sürücüsüz uçurlar onlar. Bəlkə də bir çoxunuz bilirsiniz, amma mən bunu demək ehtiyacı duyuram. Belə həqiqətən bir çox texnika var idi orada. Hətta mən burada belə danışanda birdən bir qoluma böyük şeylər çıxır. Çox qəribə oluram həqiqətən. Burada şaşırmağıma baxmayın, heç yəni yalancı bir şaşırma deyil. Çünki videonu səsləndirəndə görürəm. Arxadakı səslər üçün üzr istəyirəm, anam orada iş görür deyəsən. Həqiqətən Allah şəhidlərimizə rəhmət, qazilərimizə də Allah şəfa versin. Amin. Allah ordumuzu da, əsgərlərimizi də qorusun. Amin. Bəli, bu video mənim üçün çox dəyərli bir an olaraq qalacaq. Məncə baxmayanlar üçün də çox maraqlı olacaq. Bunlar tanklardır bu arada, yəqin ki görürsüz. Amma mən biraz pis çəkmişəm, yəni belə tərpədə çəkmişəm özümə baxmaq üçün. Mən də arxadan qışqırıram və ona görə səsi batırmalıyam, çünki mən elə pis qışqırıram arada. Yəni qulaqlarım mən editləyəndə mən də yazğım, siz də yazğısınız. Ona görə də səsi batırmaq ən yaxşı versiyadır. Üstündə səs yazmaq daha maraqlıdır məncə. Bunlar da tanklardır. Yəni belə davam eləyir. Bunlara ekstra belə maraqla baxdım, çünki bunlar bir topa atırmış. Xəbərim yox idi. Yəni hamısı bir yerdə atırmış.
Necə nə deyir, bilmirəm. Amma həqiqətən çox maraqlı belə ağzımın belə burada belə qaldığı texnikalar da var idi. Bu qədər. Bunu hər zaman videolarda görürdüm, öz gözümdə görməmişdim. Möhtəşəm idi, bayrağımızın rəngləri o qədər gözəl idi ki, həqiqətən göz oxşayırdı. Möhtəşəm idi, söz tapa bilmirəm. İndi gedirik dəniz qırağına, çünki hava şeylər falan getdi. Vertolyotlar falan hamısı getdi. Xüsusi şeylər, təyinatlar, hər neysə, tanklar falan da keçdi, amma əsgərlər keçmədi. Biz bilmirəm, biraz arxadan baxırdıq nədir. Tanklar keçdi, əsgərlər keçmədi. Oralarını bilmərəm də. Anam dedi ki, əsgər o qədər girilmirmiş. Üzüldüm açıkçası. Amma bacardığım qədər çəkməyə çalışdım. Bu qədər. İndi əslində gəmilər falan da var idi. Biz gələndə gördük, gəmilər falan var idi sahil qırağında. İndi ona baxmağa gedəcəyik, əgər onlar şeyləsə. Amma deyəsən, onlar da gedəcəklər. Heç bir cümləmi ifadə edə bilmirəm. İndi yemək yeməyə gəlmişik, çünki acıyıq. Gəlmişik yemək yedik, sonra da gedəcəyik. Nasıl videomu tam dəqiq bilməm, amma burada yenə çiğ köftə yemişdim və çox acıydı. Yenə yedim. Deyəcəm. Et çox götürdüm, çox acı belə. Çok acı değil. Değil, yok. Yaxşıdır. Ha? Çok güzel. Hiç acı değil. Acılığı yok. Bu sefer çok acıydı. Videonu incecə editləyib bitirdim. Tez bitirişini çəkib, onu da birləşdirib yəni şey eləyəcəm. Qalerimə yükləyəcəm. Sonra da sabah səhər durub paylaşacağım. Bu qədər. Deməli, bir videonun da sonuna gəldik. Ən əyləndiğim vloglardan biri olar. Bizə zəfər çox yaraşır həqiqətən. 5-ci ilimizdir və həqiqətən mən bu 5 illi, yəni mən bu biz daha doğrusu
bu müharibəni görmüşük və gözümüzün qabağında olmasa da belə hər gün çox yadımdadır ki, hər gün belə otururduq televizorun qabağında ki, İlham Əliyev çıxıb haransı aldığını deyəcək. Mən Füzuliyəm və 17 oktyabr o qədər çox sevinmişdim ki, hətta ağlamışdım. Şuşanın alındığı gündə eyni zamanda. Belə sizləri öpürəm, ümid edirəm ki, bu videonu bəyəndiniz. Bəyəndinizsə like atıb, yorum yazıb, bildirişləri açmağı, yəni ding dong unutmayın. Sizləri çox sevirəm.